Natiq Şirinov Dövlət Gömrük Komitəsi sədrinin müavini təyin edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Qeyd edək ki, Dövlət Gömrük Komitəsi sədrinin yeni müavini Natiq Şirinov bu vaxta qədər Vergilər Nazirliyində və Dövlət Vergi Xidmətində müxtəlif vəzifələrdə çalışıb. O, Vergilər Nazirliyi yanında bir sayılı Vergilər Departamentinin rəisi, İqtisadi Təhlil və Uçota Nəzarət Baş İdarəsinin rəisi kimi məsul vəzifələrdə xidmət göstərib.